Az değerli müştərilərimiz, yeni gələn mallarımızın çeşitləri fərqli-fərqlidir. Cins şalvarlar olsun, hamısı seriya ilə, razmerlərlə, firmasına kimi özünüz gəlib baxa bilərsiniz. Hamısı yəni bahalı firma mallarıdır. Cinslərin çeşitləri çoxdur. Hər biri yəni fərqli-fərqli rənglərlə, çeşitlərlə, hamısının etiketlərinə baxa bilərsiniz. Hamısı bahalı 21 manat, 22 manat olan yəni cinslərdir. Koftalardır, donlardır, yəni bizdə qiymətləri 5 manat, 8 manat, yəni 10 manat. Hamısı da çeşitlərlə, seriyayla əldə edə bilərsiniz. Cins şalvarlarımızdır, yəni əldə edə bilərsiniz 6 manatdan. Paçka ilə də götürə bilərsiniz, sayda çoxdur, rənglər müxtəlifdir. Baxın, belə çeşitlərlə, rənglərlə, hamısı da gördüyünüz kimi 20 manat, 21 manat. Hamısı, bax, belə qiymətləri olub, parçalarına, keyfiyyətinə də söz ola bilməz. Və ümumiyyətlə çox şey var. Baxın, belə donlarımızdır. Donlardan da əldə edə bilərsiniz. 7 manat, 8 manat. Yəni belə qiymətlərlə toyluq donlar da var. Hər şey mağazamızda koftalardır. Hamısının etiketlərinə şortiklərdir. Çeşidləri çoxdur. Koftalardır 6 manat, 5 manat. Hamısı 19 manat, 20 manatlıq görürsünüz. Etiketlərinə baxa bilərsiniz. Hamısı bahalı koftalardır. Hər şey şortiklərdir. Hər biri görsünüz 15 manatlıq, 20 manatlıq şortiklər 5 manat əldə edə bilərsiniz. Çeşidləri yubqalar da, həmçinin qız uşaqları üçün yubqalar, hamısı 16 manat, 14 manat etiketlərinə, firmalarına özünüz gəlib baxa bilərsiniz. Seriya ilə, paçka ilə də hansından əldə eləmək mümkündür. 5-ə, 6-ya, 8-ə, yəni 10-a hər qiymət amallar var, kurtqalar var. 10 manat dəyər topdan istəyirsə indirimləri də olacaq. Kurtqaların çeşidləri ümumiyyətlə çoxdur. Modelləri fərqli-fərqlidir, hamısından əldə edə bilərsiniz, hamısına baxın, 35 manat, 40 manat yəni indirimə düşüb və Azərbaycan heç bir yerində bu qiymət mallar yoxdur, parçasına, keyfiyyətinə özünüz gəlib yaxından baxa bilərsiniz. Kurtqalardır, sonra paltolardır, palto istəyən müştərilərimiz çox idi, paltolar da gəlib, paltolarında baxın, 64 manat, sonra 40 manata indirimə düşüb. Yəni hamısı gözəl, paltolar, kurtqalar. Biz burada hal-hazırda mağazamızda, yəni bunları 8-10 manata kimi hər qiymətə əldə edə bilərsiniz. Sələrəkdə 5-ci sırada 2-ci korpus mağaza 20-050-771-93-55 əlaqə nömrəmizdir. Kurtqalar hamısı seriya ilə və çeşidləri də çoxdur. Nümunələrini göstərirəm ki, hamısına baxasınız. Fərqli çeşidlə, rənglərlə də həm jiletləri var, jiletlərində rəngləri var, həm jiletləri var, kurtqaları var. Hamısı da, baxın, yəni, bahalı mallardır, modellərdir, çeşidlərdə fərqli-fərqli və çoxdur.